Rusiya Müdafiə Naziri Sergey Shoigu ilə erməni həmkarı Vaqarşa Karutinyan arasında telefon danışığı kifayət qədər sərt olub. Axaraz Musavat Koma istinadlı xəbər verir ki, bu barədə erməni mediası yazıb. Post AM saytı iddia edir ki, Shoigu Karutinyanı danlayıb. Stat. Sergey Shoigu Ermənistan silahlı qüvvələri ətrafında gedən situasiyanı diqqətlə izlədiklərini Karutinyanın diqqətinə çatdırıb. Rusiya Müdafiə Naziri Ermənistan ordusunun dağılmasına yol verməyəcəklərini də vurğulayıb. Onun sözlərinə görə baş nazir Nikol Paşinyanın silahlı qüvvələrə qəsdi əslində qərbin sifarişidir. Ermənistan Müdafiə Naziri Rusiyalı həmkarını sakitləşdirməyə çalışaraq problemin orduda deyil, konkret olaraq baş qərargah rəisi Onik Gasparyan və onun ölkə rəhbərliyinə qarşı çıxışını dəstəkləyən hərbçilərdə olduğunu söyləyib. Sergey Shoigu isə onunla razılaşmadığını bildirərək Ermənistan ordusunun Rusiyanın bölgədəki maraqlarında böyük strateji əhəmiyyət daşıdığını vurğulayıb. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.